Biz indiyədək nəzm və nəsr haqqında məlumatı öyrənmişdik, nəzmin əsas xüsusiyyətlərinə baxmışdıq. İndi isə biz ölçü vahidlərindən danışacağıq. Yox, mən sizə kiloqramdan, qramdan danışmayacağam. Mən sizə şeirin ölçü vahidlərindən danışacağam. Axı, şeiri də necəsə hesablayırlar? Misrayla, beytlə, bəndlə hesablayırlar. Mənim şagirdlərə şeir verəndə deyir ki, ən sevdiyin iki beyti öyrən gəl, ən sevdiyin bir bəndi öyrən gəl. Düzdür mü? Necəsə hesablayıb deyir. Şeiri demək nə ilə hesablayırlar? Misra, beyt və yaxud da bənd ilə hesablayırlar. Gəlin, bunların hər birinin öz xüsusiyyətinə ayrı-ayrılıqda baxaq. Misra şeirin ən kiçik ölçü vahididir. Hər sətir bir misradır. Şair öz fikrini bəzən bir misrada, bəzən də bir neçə misrada verə bilər. Beyt. Beyt sözünün tərcüməsi ev deməkdir. İki misra bir beytdir. Amma istənilən iki misranı beyt adlandırmayacaq. Beyt klassik ədəbiyyata aid anlayışdır. Əruz vəznində yazılan şeirlər beytlər şəklində olur. Konkret olaraq, qəzəl, qəsidə, qitə, məsnəvi bunlar beytlər şəklində olacaq. Biz beyt dedikdə şah beyt, mətlə beyt, məktəb beyt kimi anlayışlar yadımıza düşür. Şah beyt nədir? Şeirin ən qüvvətli, ən emosional, ən təsirli beyti şah beytdir. Adətən biz bütün şeiri yadımızda saxlamasaq da, həmin o ən qüvvətli beyti yadımızda saxlayırıq. Mətlə beyt, ərəb dilindəki tülu sözündəndir. Günəşin doğduğu yer mənasını bildirir. Yəni, mətlə beyt necə beytdir? Şeirin ilkin beytidir. Məktə beyt isə şeirin son beytidir. Gəlin, biz bunlara Nəsiminin Ağırmaz qəzəli üzərində baxaq. Nəsiminin Ağırmaz qəzəlini yadımıza salaq. Bəlkə də həmin qəzəl tam şəkildə sizin yadınızda deyil, çünki 8-ci sinifdə keçmişsiniz. Amma mən əminəm ki, bir beyti yadınızda qalıb. Hansı beyt idi? Zahidin bir barmağın kəssən dönər həqdən qaçar. Gör bu gerçək aşiqi, sərpa soyarlar, ağrımaz. Nə deyir? Deyir ki, dindarın bir barmağını kəssən dönər haqdan qaçar, amma bu gerçək Allah aşiqini başdan ayağa soyarlar, ağrımaz. Bu şah beytdir. Ən qüvvətli, ən ifadəli, hər kəsin yadında qalan beytdir. Ağrımazda mətlə beytinə baxaq. Canə sən candan nə kim gəlsə, cigərlər ağrımaz. Həq bilir bir zərrə neştərdən damarlar ağrımaz. Bu isə mətlə beytdir, birinci beytdir. Bəs sonuncu beyti necədir? Soyun, ey murdar sallaqlar Nəsiminin tənin, bunca namərdi görün, bir ərqi yarlar ağrımaz. Burada sonuncu beyt, məktəb beyt bu cürdür. İndi isə bənd anlayışına baxaq. Bənd, misraların məntiqi ardıcıllığı, məna vəhdəti, qafiyə quruluşu etibarilə bir-birinə bağlılığıdır. Yadımızda saxlayırıq, bəndlərin içindəki misralar da bir-birinlə məna əlaqəsi ilə, məntiqi ardıcıllıqla bağlı olmalıdır. Bəndlər də öz aralarında məntiqi ardıcıllıqla, məna ilə bir-birinə bağlı olmalıdır. Bir bənddə 3, 4, 5, 6 və yaxud da daha çox misra ola bilər. Şeirin şəkli də bənddəki bu misraların sayı ilə müəyyən olunur. Baxın, şeirin şəkli dedikdə biz bənddəki misraların sayını nəzərdə tuturuq. Beyti yox, bənddəki misraların sayını nəzərdə tuturuq. Aydındır mı? Məsələn, bir bənddə 3 misra varsa biz buna 3 şəkilli şeir deyəcəyik. Bir bənddə 5 misra varsa 5 şəkilli şeir deyəcəyik. Bir bənddə 4 misra varsa biz buna 4 şəkilli şeir deyəcəyik. Məsələn, qoşmadır, gəraylıdır, rübayi, tuyuq, mürəbbi, bayatı. Bunlar da 4 şəkilli şeir növlərinə aiddir.